Salam, hər vaxtınız xeyir əziz müştərilərimiz. Mağazanızda yəni böyük bir qırğın olacaq. Baxın, dəstəri görürsüz. Yəni ən yuxarı qiymət 15 manatdır. Yəni 5 manata, 4 manata, 3 manata. Yəni ən yuxarı qiymətimiz də 15 manat olacaq. Onlarda dəstərdə onlar olacaq. Koftalar var, uşaqlar üçün detsiklərimiz var. Halbuki şəhərdə hər yerdə 25 manata, 30 manata satılan detsiklər, koftalar, böyük bədənlər. Ya baxın, gördüyünüz bütün çeşidlər hamısı 3, 5, 2, 1. Yəni hər qiymət donlara baxın. Hər yerdə 40-50 manatlıq donlardır, fikir verirsiniz. Bax, bunlar hamısı gördüyünüz bu bütün çeşidlər. Baxın, ən yuxarı qiymət 15 manatdır. Burada 15 manatdan yuxarı heç nə yoxdur. Koftalar hamısı bağlı Türkün koftaları. Yəni hər qiymət olacaq. Yəni 5 manat, 6 manat, 3 manat, 4 manat. Bütün çeşidlərin hamısından, bax belə dəstəri, koftaları hamısından əldə eləyə bilərsiniz. Ünvanıma sədərək də 5-ci sıra, 2-ci korpus, mağaza 20, baxın donlara, uşaq donlarına, ştapellərə, parçaları bir-birindən gözəl uşaq dəstəri. Baxın, belə bir koftalarımız, gördüyünüz bütün çeşidlər hamısı, yəni bir-birindən gözəl. İndi burada kişi üçün modellərimiz də var, onları da göstərəcəm. Gördüyünüz, bax, koftalara fikir verin, böyük bədən oğlan üçün koftalar, böyük razmerlər, hamısı bir-birindən gözəl parçalara sahib. Yenə dediyim kimi, yəni hər qiymət olacaq. 3, 5, 4, yəni 10 manata kimi hər şey əldə eləyə biləcəksiniz. Bunlara fikir verin, etiketlərinə baxın, hamısı bahalı, parçaların keyfiyyətinə, gözəlliyinə. Bunlar hamısı bahalı mallardır. Və bizdə indirimdə 5-ə, 6-ya, 3-ə, yəni hər qiymətə əldə eləyə biləcəksiniz. Bütün çeşidlərin hamısından uşaqlar üçün, böyüklər üçün dəstərimiz, donlarımız, koftalarımız paçka ilə, gördüyünüz bu koftalardır paçka ilə, hər şey dəstlərimizdir. Yəni ambarla mal, sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20-050-771-93-55 əlaqə nömrəmizdir. Qruplarımızda da hər şeyi paylaşırıq. Instagram, YouTube, TikTok, fikir verin malların gözəlliyinə. Baxın, hamısı seriya razmerlərlə, bir-birindən gözəl koftalar, rəngləri çox, çeşidləri çox. Nə qədər istəsəz də seçib götürə bilərsiniz. Böyük bədən şalvarlarımızdır. Hamısı bir-birindən gözəl. Baxın, belə şalvarlar da əldə edə bilərsiniz. Razmerlərlə, seriya ilə nə qədər istəsə çeşidimiz olacaq. Sədərəkdə sıra 5 korpus 2, mağaza 20-də. Dəstərimizdir. Baxın, belə dəstərimizdir. Bunlara fikir verin. Bir-birindən gözəl də belə dəstər. Yəni, ən yuxarı qiymət 15 manat olacaq. Şalvarlardır. Bir-birindən gözəl çeşiddə şalvarlar olacaq. Hər şeydə bir sözlə qırğın mallarımız gəlir. Qırğın mallarımız 5-ci sıra 2-ci korpus, mağaza 20-yə. Cins şalvarlardır. Halbuki hər yerdə bahalı cins şalvarlardır. Koftalardır. Paçqalı şəkildə belə koftalarımız var. Hamısı da seriyalı paçqalı mallar. Nə qədər istəsə seçib götürə biləcəksiniz. Hamısı da bahalı koftalarda. Yəni burada ucuz bir şey, yəni zəif mal görə bilməzsiniz. Hamısı bahalı çeşidlər, hamısı da firma malı. Özünüz gəlin, bir-bir etiketlərinə baxın, alın. Antonio Rossi falan, hər şeydə bütün fabrikaların oğlan üçün koftalara fikir verin. Hamısı bahalı şəhərdə 35 manat, 40 manata, 50 manata aldığınız koftalar hamısı bizdə bəli. Yəni 3 manat, 5 manat, 6 manat, 8 manat, 10 manata kimi hər şey olacaq. Detsiklərimizdir, koftalardır, hər cür çeşiddə dəstərdir. Fikir verin, dəstərimizə necə gözəl şirin dəstərimiz də var. Onların hamısını əldə eləyə biləcəksiniz. Hər cür çeşiddə donlarımızın fərqli modelləri, fikir verirsiniz, hamısı bir-birindən gözəl formada donlardır. Nə qədər istəsəz çeşid, yəni bizdən əldə edə biləcəksiniz. 2 dənə də şey.